اللهم كن لوليك حضرة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا ودليلا وعينا حتى تسكنه أرضك طوى وتمتعه فيها طويلا برحمتك يا أرحم. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Arz edeceğim mesele budur ki, iman getirenlerin, Kur'an, iman getirenlerin, Kur'an özlerini de üç hisseye bölür. İndi düz getiripler ya səhv iman getiripler, bunların hele işimiz yoktur. Kur'an özü iman getirenlerin üç desteğe bölür. Bir, özlerine zulmedenler. İki, orta həddi tutanlar. Üç, xeyirdə hamıdan qabağa keçənlər. Üç dəstə oldu, eşitdiniz. Özlərindən zülm edənlər, orta həddi tutanlar, mötədil olanlar, müqtəsid deyərlər. Bir də xeyirdə hamıdan qabağda olanlar. Ayəyə diqqət edək, Fatir Sürəsi 32-ci ayədə. Mən bu ayəni oxuyum ki, bundan çıxartdığımız budur. Sümmə uğrəsnəl kitabəlləzînə istəfeynə min ibadina. Biz irs bıraktık, varis elədik, öz kitabımızı verdik seçdiyimiz bəndələrə. Fəminhum zalimun li nəfsi. Bu bəndələrdən bəziləri özlərinə zülm edənlərdilər. Və minhum muqtəsid. Bəziləri orta mövqeyi qoruyandılar, mötədildilər. Və minhum sabiqun bil xeyrat biz. Və bəziləri isə xeyirdə hamıdan qabağa keçənlərdilər. Xeyirdə hamıdan öndə, irəlidə olanlardılar. İndi bu ayənin şərif təfsirinə diqqət eləmək lazımdır. Görək, məsum iman bu ayə barədə nə buyurur? Ayədə üç növ iman gətirənlərdən danışdıq, təkrar eləməyə ehtiyac yoxdur. Ravi deyir, Səəltu Əbə Cəfər aleyhimə səlam. İmam Muhammed Baqir aleyhissalamdan soruşdum. Ən qolillahi əzzə və cəl. Allahın bu sözü barədə Sümmə uğrəsnəl kitabə əlləzinə səfeynə min ibadina fəminhum zalimun və minhum muqtəsidun və minhum sabiqun bil xeyr. İmama sual elədim ki, onlardan bəziləri özlərinə zülm eləyəndirlər, bəziləri orta həddi gözləyənlərdirlər, bəziləri xeyirlə, xeyirdə hamıdan irəlidə olanlardılar. Onlar kimdir? İmama bunu sual verdim. Qalə əs-sabiq bil xeyrat əl-imam. İmam buyurdu ki, xeyirdə hamıdan qabaqda olan imamdır. O ki, deyir, əs-sabiq bil xeyrat, xeyirdə hamıdan irəlidə olanlar, buyurur, onlar imamlardırlar. İmam o kəsdir ki, xeyirdə hamıdan, hər kəsdən, hər xeyrin hər növündə hamıdan qabaqdadır. İmamdır. Və zalim li nəfsi, özünə zülm eləyənə gəlincə o kimdir? Əllədi la ya'rifil imam. O kəsdir ki, imamı tanımır, imama mərifəti yoxdur. İmam tanıyan döyür. İkincisi budur. Ondan sonra vəl muqtəsid. Muqtəsid nədir? O ki, orta həddi gözləyən, o da budur ki, əl-arif bil imam. İmama arif olan şəxs, imamı tanıyan şəxs, imamına mərifəti olan şəxs. Bunlar olardılar ki, orta həddi gözləyənlərdilər. Gərək insan öz imamını tanısın. Unudulmamalıdır ki, imam Allahın heç zaman sönməyən xüsusi nurudur. Nurəllahilləzi la yutfa. Quran ayəsidir. Allahın elə bir nurudur ki, imam heç vaxt sönməz. Bəşər 1400 ildir əlindən gələn eləyir bu nuru söndürsün. Heç bir vəchinə bunun qabağını ala bilməyib. Mümkün deyil.
onlar da başa düşmür. Onları başa düşen, başa salanlar da başa düşmür. 1400 ildir Allah'ın nurun, imamın üstünə pərdə çəkmək istəyiblər. Hər bir vasitə ilə, məhərrəmliyi ilə, sinə zənniyi ilə, əzadarlığı ilə, qara geyinməyi ilə, ələ kulli hal bütün formaları ilə imamın üstünə pərdə çəkmək istəyiblər. Cəmaatı imamdan uzaqlaşdırmaq istəyiblər. Təbii ki, bir qism insanlara da təsirlərin qoya biliblər, lakin heç bir zaman Allahın nurunu söndürə bilməyiblər. Allahın nurunu söndürmək qeyri-mümkündür. Çünki Allah özü buyurur ki, müşriklər, kafirlər, ikrah əhli istəyərlər Allahın nurunu söndürsünlər. Amma bu mümkün olan bir şey deyil. La yutfa, sönməz Allahın nuru. Allahın nuru səmavati vəl ərz, Allah özü yerin göyün nurudur. Və məsəlu nurhi kəmişkatin fiha əl-misbahun əl-misbah. Mən salih dərk eləməliyəm ki, mənlə Allah arasında yeganə bir nur rabitəsi var ki, o da imamdır. İmamla mənim aramda olan bütün rabitələr baş tutur. İmamla mənim aramda rabitələrin nəticəsində işim yoluna düşür. Uşağım rahat böyüyür, nə bilim pul qazana bilirəm, nə bilim hər bir xeyrə çatıram, o nur rabitənin vasitəsi ilə buyur. Niyə İmam Muhammed Baqir, niyə İmam Sadiq əleyhissalatu vesselam buyurur ki, imamın ayağı yer üzərində olmasa yer çökər, yer öz əhlin udar, su necə hər yeri tutur, o formada məhv eləyər, oradan aparar. Çünki bu yeganə nurdur ki, səma ilə yerin arasında o həmən tarazlığı qoruyub saxlayır. Diqqət edirik. Bizimlə bir zamanda yaşayıb hər bir hərəkətlərimizi görən imamımız var. Bizim hər bir hərəkətlərimizi görən imamımız var ki, biz ona zülm edirik. Nə onu tanıyırıq, nə də onun ədəbərkanını saxlayırıq. Həqiqət budur. İnsan hər gün ona diqqət edəsə, ona qarşı xüsusi əməllər yerinə yetirsə, qulaq asırıq ömrümüzün, günümüzün deyirəm, dörddə birini özümüzə fikir verdiyimizin dörddə birini, yaxşı onda birini birdən imama ayırsaq, imam üçün ayırsaq, nələr olar, gör həyatımızda nə qədər dəyişikliklər baş verər. Bu dövrdə yaşayan, axı fəal mömin, axı nurlu ürəyə sahib olmaq istəyən, axı gözəl mömin olmaq istəyən, qəşəng əməllərə sahib olmaq istəyən, elə öz fikirlə, bilirsiniz necədir möhtərəmlər, mövzudan mövzuya keçmək istəmirəm, bax, qulaq asın inşallah, insanlar müxtəlifdir, bəzi insanlar var, onlar özləri üçün müəyyən əməllər təyin edirlər, heç Allahın razılığı yoxdur əməldə, inanırsan. Özləri üçün əməllər təyin edirlər, özlərini də ağıllı sayırlar, Einstein sayırlar özlərini, elə bilirlər ki, elə bu yaxşı iş görür. Allah razı deyir heç o işi onun üçün, özü təyin edir. Çoxdur, biz indi ortalıq adamıyıq, siz də ortalıq adamsınız, belə adamlar var. Gəlsən deyərsən, filan işi gör, eləməz. Allaha and olsun, o qədər böyük əcri var o işin. Ki, qiyaməti, ahirəti, bütün düğünləri onu ilə açılar, aradan gedər. Eləmir, razılaşmır ki, mən filan işi görəcəyəm, mən filan işi görürəm. Baxırsan, görürsən ki, filan işin içində də o qədər qəbahəti var, riyakarlığı var və s. və s. əməllə təmiz döyür, pak döyür. Adam var, 40 dəfə haca gedib, qulaq asırsan, bəzən bəzi iradlar düzdür də, 40 dəfə həccə gedib, qoy getsin, Allah canı sağ eləsin, qoy gedən həmişə getsin. Ona desin ki, bir dənə kasıb var, onu evləndir, eləməz. Öz pulu ilə gedənlən danışamayız, göndərilənlən işim yoxdur. Gəl bir dənə kasıb var, fəqir var, gəl onu getmə, bu dəfə getmə həccə, gəl onun pulunu göndərək, düzəldək, bir dənə fəqiri evləndirək məsələn üçün. Görürsən, qətiyyən razılaşmaz. Razılaşmır da. Məlum olan budur ki, o həccə özü üçün özü yazıb, Allah yazan əcizdir o. Allah yazan əcizdir olmaz. Əməllərə diqqət eləyəsən, Allah istəyəni eləyəsən, Allah sən üçün təyin eləyəni eləyəsən, Allah sən üçün təyin eləsin ki, bu sənə münasibdir, sənə xoş olan budur, bunu yerinə yetirəsən, imamla da münasibət büzürdür. Diqqət eləyəsən imama, diqqət artırasan.
yuxudan ayılanda ayılan kimi o birinci onu yada salasın. İmam zamanı var. Niyə ürək qəşəngləşməsin? Bizim bu ürəyimiz niyə parıldamasın? Niyə cilalamırıq ürəyimizi, pasını tökmürük? Bu ürəyin pası imama yaxınlaşmaqla düzəlir. Şəffaf, təravətli bir mömin olmaq pis bir şeydir. Bəyən biz insanlar bundan əl çəkmişik. Özü də çox sadə yollarla buna gedib çatmaq mümkündür, qovuşmaq mümkündür. Hər yerdən bir qırmaq ata imamına, yuxudan ayılanda imamını yadına salar. Duran kimi, əssəlamu aleykə ya sahibəz-zaman. Duran kimi, beynimdə olsun imamım mənim. Səhər gözümü yuxudan açan kimi imamımı yadıma salın. Yatanda onu yada salasın. Yatanda deməyin nə olar adam deyə yatanda ki, imam zaman ümid edirəm, mən, bu sözüm mənə xeyri var, mənim bu sözüm həqiqət tapacaq, tapmayacaq, ona işim yoxdur. Mənim rabitəmi gücləndirir imamımla arasında. Mənim dediyim olacaq, olmayacaq məsələsi deyir. Bəlkə də olmayacaq, bəlkə də elə doğrudan da olmayacaq. Söhbət o deyir. Söhbət odur ki, bu mənimlə imamın arasını böyüdür, rabitəsini böyüdür, əlaqəsini böyüdür. Yatanda deyəsən ki, imam kəş duraydım, görəydim, gəlmirsən. Nüdbə duasını oxu. Nüdbə duasında deyir, imam Sadiq deyir ki, haçan mən yuxudan qalxacağam, ayılacağam, görəcəyəm ki, sənin nurun hər tərəfi bürüyüb. Bu nədir? Məgər İmam Sadiq əleyhissalatu vesselam bilmir İmam Həzrəti Mehdi cəllallahu təala fərəcəhu şərif onun neçənci övladıdır elə onun gün. Bu istəyir öyrətsin ki möminlər rabitəni imamla sıxlaşdırsınlar. Sıx olsun rabitə. Ara möhkəm olsun. Vacib edəsən özünə hər gün kürkət namaz qılasan o imam zamanı hədiyyə eləyəsən. Vacib eləyəsən. Özü də imam zamanın adından qılıb imam zamanı hədiyyə eləyəsən. Vacib eləyəsən özünə. İki rükət mən qutardım. Ömrümün axırına qədər hər gün iki rükət namazım var mənim imam zamana. İki rükət namazım var imam zamana, onun adından ona qılacağam. Onun adından sədəqə çıxarasan, onu çoxlu-çoxlu dua eləyəsən. Dua eləyəsən imamı. Namazı ona aid dualar, namazı ona aid dualarla bəziyəsən. Nə qədər ona aid dualar bilirsən, bilmirsən, gedə öyrən. Gün ərzində yadıva düşdükcə fələc duasını oxuyasan. Sən birin çox istəyəsən, eşdirik. Birin çox istəyirsən, birinə məhəbbətin var, sevgin var. Sənə diqqətsizlik eləsə, sənə rəğbətsizlik eləsə, xoşuma gəlir. Xoşuma gəlir onun hərəkəti. Narahat olmursan, istədiyin adam səni vecinə almayanda, çox istədiyin adam səni vecinə almayanda, narahat olmursan, əziyyət çəkmirsən, ürəyindən ağrılar keçmir, İmam-ı zamandan çox səni istəyən var bu bəşərin içində. İmam-ı zaman bu qədər çox istəyir bəndənin şiyyəsin. Ona diqqət eləməyəndə onun qəlbi incimir, onun ürəyi incimir, onun yaralı ürəyi kebab olmur. Bu cürdür də, sənin imamındır, səndən diqqət gözləyir. Sən sevdiyin adamdan necə diqqət gözləyirsən, o da səndən diqqət gözləyir. Bu sadaladıqlarımızın hamısına gəl birdən yerinə yetirməsək də, bir qismini də yerinə yetirsək, heç olmasa bəzilərini yerinə yetirsək, onda bizə deyərlər intizar çəkən də. İntizar müntəzir kimə deyərlər? Kimə deyərlər bu imamı gözləyəndir? Necə deyərlər bu müntəzirdir? Bunlar bu xüsusiyyətlərə sahib olmasa adam ona müntəzir demək olar. Halbuki İmam Sadiq əleyhissalam buyurur, şiyyələrimiz iki şeydə bizimlə şərikdirlər. Bir uzun çəkən müsibətlə bizlə şərikdirlər. Bir də uzun çəkən fərəcin intizarında bizlə şərikdirlər. Bugün Allahın nişanı yeryüzündə İmam Zaman Əcəlallah Teala fərəcəhü şərifdir. Görsən nə heyf olub, insanlar İmam Zaman ağanı barədə dinləməyə də diqqətləri, hövsələləri çatmır. İlahi, biz necə gözləyənlərdən olacaq imam zamanı görəsən? Gərək hər bir söhbət, məclis, hər bir şey, əvvəli də, axırı da imam zaman olsun bizim həyatımızda. İmam zamançı oğlan desinlər sənə, imam zamançı cavan desinlər sənə, imam zamançı şiyyə desinlər sənə. Allah hamımızı imam zaman ağanın huzuruna yetişənlərdən qərar versin. Diqqətimizi ona tərəf yönəldənlərdən qərar versin. Daim onun haqqında düşünüb, onun haqqında addımlar atıb, onun uğrunda yaşayıb. Ona onay xatir, ixlasla, kişi kimi, başqa niyyətlərlə yox, mənfur niyyətlərlə yox. İmam zaman üçün yaşayanlardan bizi qərar versin inşallah. İlahi, bizi onun qulluğuna yetişməyən inayət elə. Amin.
İlahi onun xidmətində dayanmaq şərəf tacını bizim başımıza inayət elə. Bismillahirrahmanirrahim. Allahumma kun li veliyyikal Hüccət ibnil Həsən salavatuka aleyhi və ala abaih fi hadhihi saati və fi kulli sa'ah veliyyan və hafizan və qaidan və nasiran və dəlilan və aynan. حتى تسكنه أربك طوعا وتمتعه فيها طويلا برحمتك يا أرحم الراحمين.